qısa olaraq Fuad bəyin çıxışını belə dəyərləndirirəm. Açıqcası, yəni o mənə bir doğma adam olduğuna görə deyil. Soyuqqanlı şəkildə dinlədim və dəyərləndirirəm. Bu ki, doğrudan da möhtəşəm bir çıxış idi və mən əminəm ki, Fuad qəhrəmanının çıxışı gələcəkdə yəqin ki, Azərbaycan hakimiyyətinin mahiyyətini üzə qoymaq üçün istifadə olunan tarixçilərin tez-tez istinad edəcəyi bir çıxış olacaq. Mən bundan qətiyyən şübhə etmirəm. Hökmə gəldikdə isə açıqcası mənim Fuad bəyə bilirsiniz ki, konkret olaraq 11 il iş istənilib. Açıqcası mən hesab edirəm ki, Fuad 15 ildə iş verirlər. Çünki maddənin biri qalıb. Orada 5 illikdir. Ola bilsin onun da bunun üzərinə gəlsin. Çünki bilirsiniz ki, Azərbaycanda yeni bir ənənə yaranıb. Prokuror az işləyir, hakim çox verir. Və bu ənənədə də Fuad Qəhrəmanlıya da tətbiq eləyə bilərlər. Və açıqcası heç bundan bir təəccüblənib, heyrətlənmək kimi bir şansım da yoxdur. Çünki Azərbaycan hakimiyyətindən hər şeyi gözləmək mümkündür. Amma gözləntilərim bir tərəfə bundan məyusam mı? Bu məni qorxudurmu? Fuad Qəhrəmanlıdan hesab edeyim ki, 11 il, 15 il, 20 il aralı qalmaq, yaxın qalmaq bu bizim üçün faciədimi? Yox. Çünki nəyə görə faciə deyil? Şəxs olaraq Fuad Qəhrəmanlı üçün çətin olacaq, bizim üçün çətin olacaq. Amma niyə görə faciə deyil? Çünki dünyanın bütün mütərəqqi xalqları məhz öz azadlıqlarını əldə etmək üçün bu yolu seçiblər. Sadəcə bizim dədə-babalarımız, necə deyirlər, bu yolu vaxtında keçmədiyinə görə onların da məsuliyyətləri bizim üzərimizə qalıb və biz də gələcəyə, övladlarımıza bu problemi yükləməmək üçün, onların üzərinə bunu qoymamaq üçün biz bunu üstlənməliyik və biz də bunu üstlənməyə hazırıq. Fuad Qəhrəmanlı bu yola çıxanda bilirdi ki, həbslər də var, ölüm də var və siz sonda yəqin Fuad Qəhrəmanlının sözlərinə qətiyyən şübhə etməyin ki, o dedi ki, mən bu qanımı, bu hakimiyyətə halal eləyirəm. Mən Fuad Qəhrəmanlı bir xanım olaraq açıqcası qürurla deyirəm ki, eyni şəkildə mən də Fuad Qəhrəmanlının, hətta özümün də qanımı necə deyirlər, bu hakimiyyətə halal edirəm. Tək ki, o qan Azərbaycan xalqının normal bir şəkildə yaşamasını təminatı olsun və bu yolda da nə lazımdırsa biz o qurbanları verməyə hazırıq.